işsizim, halkımdan kömək istəyirəm, yalvarıram, xahiş edirəm. Mal kömək edin, balalarıma kömək edin. Kanalımıza müraciət edən Bərdə rayon sakini Səbinə Əliyeva bildirir ki, 3 övladı ilə birgə çətin vəziyyətdə yaşayır. Hazırda kafelərdən birində qab yuyan olaraq çalışan xanım övladlarını maddi cəhətdən təmin edə bilmir. O, əlavə edir ki, sosial müavinət almaq üçün müraciət etməsinə baxmayaraq hələ də heç bir nəticə görmüyüb. Övladları isə hazırda məktəbə getmir. Böyük övladının heç bir sənədi yoxdur. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edərək ona yardım edilməsini xahiş edir. Hər vaxtınız xeyirli olsun, əziz dəyərli dostlar. Sizdən hər birinizdən videonu bəyənib, böyrək yazıb və paylaşmanızı xahiş edirəm. Çünki bax, bu çəkilişdə göstərdiyimiz ailəni məhz sizlərə möhtacdır. Siz paylaşarsınızsə, bəyənərsinizsə, rəy yazarsınızsa və təbii ki, bu ailənin problemi istimaləşəcək və onda bu ailəyə köməklik olunacaqdır. Deməli, gördüyünüz bu ailə 2 qız, 1 oğlan, 1 də xanım. Həyat yoldaşınız yox, deyirəm mi xanım? At familiyanızı deyin. Əliyeva Səbinə. Bərdə rayonunda yaşayırsınız, yəni yaşamağa yeriniz də yoxdur. Yeri, yerim yurdum yoxdur. Bax, bu qalıb, uşaqlar məktəbə gedir. Xeyir, yerim olmadığından məktəbə getmir. Telefon nömrə neçədir? 857-3350. 857-3350. Nə qalmalı yerinizə? Xeyir, yerim yurdum yoxdur. Mən işsizəm, xalqımdan kömək istəyirəm. Yalvarıram, xahiş edirəm. Mal kömək edin, balalarıma kömək edin. Sosial yardımıza dalmışsın? Heç dalmıram, çöllərdə qalıram. Vəziyyətim çətindir, sizdən xahiş edirəm. Gedim orada burada 5 manat işləyirsən? Bəli, 5 manata qabiliyan işləyirəm. Çətindir işim. Sosial yardımdan bağlı müraciət eləmişdiniz? Xeyir, heç sonra gedib müraciət eləmişəm, heç kəs kömək eləmir. Ancaq hara gedirəm, pul istəyir. Vəziyyətim çətindir. Kafelərdə qalın, yerimiz yoxdur. Bəli, yerimiz yurdumuz yoxdur. Çətindir, günü 5 manata işləyirəm. O da birdən verəndə birdən vermələr. Bəli, bir də gözünü aparıb kafədə işləyirəm, bir də aparam orada, yatıstıram, arxasında ev olur, yatıstıram orada. Rusu yerim yox idi, gəldim, məcbur oldum, durdurdum ki, çəkiş olsun. Yerim gördüm, yoxdur, pis vəziyyətdə qalmışam. Xalqımdan xahiş edirəm, mənə kömək eləsin, yalvarıram, mənə kömək eləsin. Uşaqlarımın neçə yaşı var, böyüyün neçə yaşı var? Böyük oğlumun 11 yaşı var, özü də xəstədir, qırıcası var. 8 yaş onun, 6 yaş da bunun. Heç birinə məktəbə də getmir. Xeyir, məktəbə getmir. Yerim yurdum olmadığından məktəbə qoya bilmirəm. Sizdən xahiş edirəm. Xalqımdan xahiş edirəm. Kömək eləsin bana. Bərdənin icra batısı Vidadi Sevin oğlu tək bir dənə sürdüyü maşının qiyməti 257 min dollardır. 400-500 min Qalinvagen sürür. Yasamanın icra hakimiyyətində məsləhətçi işləyir. Ayda aldığı 500 manat maaşla 400 min manatlıq maşın sürür. Şəhid olan oğulların məhz 90%-i kasıb ailələrdən çıxarıldı. Sabahları başın sağ olsun. Vidadi Sevgi əlif duracaq bu ailənin başında bəlkə də Allah eləməmişim. Deyəcək başın sağ olsun, vətən sağ olsun. Adamlar var, milyonlar var, həyatsız kimi qışqırıq-qışqırıq dövlətdən kömək istəyir. Amma görsən səsini çıxarda bilmir. Bu vəziyyətdədir vətəndaşına bax. Hansı dövrdür? Geyindiyinə bax. Hansı dövrdür? Zəhmət olması, geyindiyinə bax. Belə adam yaşayar, belə vəziyyətdə ailə yaşayar. Siz bir məsləhət almağa milyonlardan pul ayırırsınız. Tender keçir ki, məsləhət alırsınız. Məsləhətim elə almışsınız. Kimdən almışsınız? Hansı? Kimdir ki, elə məsləhət edir ki, sən xalqın bir vəziyyətdə olsun ki, bana pul yedirsin. Ay, Əmək və Əhalinin Sosial Müdafəsi Naziri. Hani sizin sığınacaqları, hani sizin xalqa dəstəyiniz, köməyiniz? Hər birinizdən xahiş edin, videonu bəyənin, rəy yazın və paylaşın ki, bu ailənin səsini o qulaqlarda tutan məmurlar bəlkə eşidə. Almağa yerləri yox. Xanım gedib kafedə, onun bunun qapısında işləyən uşaqlar da aparır. Orada bir tikə yedizdirib, orada da yatırlar. Peşmandır, kimsə deyək ki, mənim qabımı yox və yaxud mənim evimdə işləyir. Ailəcə hamısı birdən gedir. Və bu uşaqlar heç bir məktəbə getmir və bu gördüyünüz ən baş belə, nə bilir,
Deyirəm, bu vəziyyətdədirlər. Qışın günündə o həyat şəhərindən yemək olmasınlar.